Bildiyimiz kimi iyunun 30-u ictimai nəqliyyat və hava nəqliyyatı ilə ölkə daxili sərnişin daşıma xidmətləri üzrə tariflər yenilənib. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin kollegiyası qərar verib. Belə ki, ictimai nəqliyyatda sərnişin daşıma xidmətləri üzrə yeni tariflər təsdiq edilib. Qərara görə avtobus və metro sərnişin daşımalarının qiyməti 50 qəpik müəyyən olunub. Bu da ictimai nəqliyyatda keyfiyyətin artırılması ilə əlaqələndirilib. Lakin hələ də metro və avtobuslarda kondisionerlərlə əlaqədar problemlər yaşanır. Sərnişinlər bəzi avtobuslarda kondisionerlərin olmadığından şikayətlənir. Müşahidələrimizə görə, metrolarda da bəzi təzə qatarlarda olan kondisionerlər doğru düzgün işləmir. Məsələ ilə bağlı Bakı metropoliteninin mətbuat katibi Bəxtiyar Məmmədov deyir ki, Bakı metropoliteninin lokomotiv parkında hazırda 61 qatar var. Həmin 61 qatardan 23-ü yeni nəsil qatarlardır. Bu qatarların hər biri Bakı metropolitenin normativ tələblərinə uyğun olaraq 12-20 saat ərzində xəttə dövrə vurduqdan sonra mütləq qaydada elektrik deposuna təmir, baxış, xidmət, qulluq üçün çıxarılır və o zaman təbii ki, planlaşdırılmış qrafik üzrə normativlərə uyğun kondisioner sistemi mikroiqlim nəzarəti sisteminin tərkibindədir. Ona da baxış keçirilir. Mətbuat katibi qeyd edib ki, yay dövrü gələndə paytaxtın iqlim şəraitinə dair kondisioner sisteminə tələbat artdığından Bakı metropoliteninin xətlərində bu və ya digər istiqamətlərdə monitorinqlər gücləndirilir. Gücləndirilən istiqamətlərdən biri də məhz mikroiqlim nəzarəti sisteminin işlək vəziyyətdə olmasıdır. Monitorinq zamanı qatarda hansısa nöqsan aşkarlanarsa, həmin qatar Nərimanov elektrik deposuna araşdırmaların aparılması və tədbirlərin görülməsi üçün göndərilir. Təəssüf ki, Bakı metropoliteninin yaşıl-qırmızı xətlərində kondisionerli qatarların hərəkət etdiyi xətlərin yalnız bir elektrik deposu var. Problemlər yarananda bunlar da Nərimanov elektrik deposuna aparılır. Bəxtiyar Məmmədov kondisionerlərlə bağlı baş verən problemlərin normal hal olduğunu bildirib, daha çox bunun mövsümi xüsusiyyətlərdən irəli gəldiyini söyləyib. İl boyu kondisioner sistemi ümumiyyətlə qeyd edim ki, avtomatik rejimdə çalışır. Hər hansısa bir insan faktoru müdaxiləsi olmur ona. Yəni havanın hərarəti, oksigenin miqdarı, digər mikroiqlim parametrləri üzrə avtomatik müəyyən normativlər üzrə müəyyən edir və həmin ona uyğun olaraq hərdən görürsüz kompressorun gücü, səsi. Bəzən çox eşidilir, bəzən zəif eşidilir. Bunlar hamısı əsasən hərarətlə olmaqla mikroiqlim şəraitinə uyğun olaraq sistemin verdiyi reaksiyadır. Ha belə qeyd olunub ki, yoxlanışdan əlavə qatar 12-20 saat xəttə olduğu üçün kompressorlar davamlı olaraq təzyiq altında çalışırsa, bəzi qüsurlar yaranır. Sözü gedən sistemlər güc altında zəifləyir. Başqa səbəblər də olur. Məsələn, qapılar açılıb bağlanır, hava kütləsi daxil olur. Süzgəc sistemi ilə bağlı fəsadlar meydana çıxır və s. Mətbuat katibinin sözlərinə görə bu gün Bakı metropoliteni bütün texniki insan resursları imkanlarından istifadə edərək mövcud vəziyyətin sabitləşməsi, daim nəzarət altında olması, daxil olan müraciətlərə operativ reaksiya verilməsi baxımından bütün tədbirlərini görür. Bu gələcəkdə də davam etdiriləcək. Yeni nəsil qatarlarının sayının artırılması istiqamətində də işlər görülür. Çünki qatar istismar müddətini başa vurduqdan sonra xəttdən çıxarılır. Zərintac Mayıs qızı Heydər Həsənli, Missiya TV.